Çox-çox əzizlərim, bu gün sizə həqiqətən də Sabirat Məhəmmədli yolunda binalara yaxın çox qiymət olan bir evi təqdim edəcəyəm. Evimiz iki sot torpağın içində yerləşir, üç otaqdan ibarətdir. Gördüyünüz kimi əzizlərim, evi üzlüyü və havaqlay daşlarla işləmişdir. Çox gözəl evdir əzizlərim, hər kim asa Allah yerini versin. Evimiz yerdən köslüdür, qorxa daşlar yıxa olunub. Bura evimizin giriş hissəsidir. Bura qona otaqdır. Bura yataq otaqdır. Bura sanuz ev, duş kabinası da var. Evimizin sənəti paket qubçadır, evində torpağında qubçası var. Qiyməti 59 min manatdır. Sənəti paket qubçadır.